dövlətdən, xalqdan kömək görməyib ana, tək qalıblar. Ona görə 5 il bu şey davam edib. Bu gün də alçaqlar məsuliyyətdən yayınmağa çalışırlar. İndi mən balamın taleyindən narahatam, artıq nə edəcəyimi bilmirəm deyə ana məktubunda yazır. Bu işlə bağlı həbs edilib, daha sonra həbsdən azad edilən bir zabitin yaxını isə deyir ki, əsgər anası haqlıdır, hadisələr belə cərəyan edib. İndi isə Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları hər gün həbs edilənlərə ağır işgəncələr verirlər. İşgəncə otağına aparılanda isə onlar təqsirləndirilənlərə presdən sağ çıxmasanız meyllərinizi hansı ünvana göndərək sualını verib, aldıqları cavabı bir vərəqə qeyd edirlər. Bax, İlham Əliyev Azərbaycan ordusunu bu vəziyyətə salıb. Mən açığı vətən torpağını satıb hakimiyyətə gələn birinin fərari oğlundan bundan artıq nəsə gözləmirdim. Belə ki, indi onun müdrik siyasəti nəticəsində hər birinizin övladı potensial ölü sayılır. Ya ayağa qalxıb bunları rədd edib özünüzə bir abırlı hökumət qurun, ya da səbirlə gözləyin ki, sıra sizin də balanıza gəlib çatsın. Halal olsun. Halal olsun oğlum, halal olsun. Halal olsun. Halal olsun sənə. Mənə qarşı nə edəmsən? Halal xoşun olsun. Kişi adamsan sən. Halal olsun sənə. Əziz vətəndaş. Aydın olur ki, 2017-ci ilin avqust ayında artıq zərər çəkmişlər, danışırmışlar. Amma təşkilatlana bilməyiblər. Amma Valide xanımla bunlar bir-birini tapa bilməyiblər. Bu da problemimizin kökündə bu yatır. Pərakəndəlik. Birləşə bilməməyimiz. Nəyə görə hakimiyyət və onun uzantıları İqbal Ağızadə kimi PKK dölləri, döşərləri, Rusun itləri, İlham İsmaillar mənim əleyhimə bu işi aparırlar. Azər Filmin əleyhinə hamısı belə bir cəbhə qruplar döyüşürlər gecə gündüz. Niyə? Çünki biz xalqı birləşdiririk. Xalqı silkələyirik, yayılırıq. Xalq artıq əvvəlki xalq deyil. Bunu görürlər, başa düşürlər. Ona it kimi qorxurlar. Və İlham Əliyev gözlər başa düşür ki, onu hansı taleyi gözləyir? Ya Qəddafi, bilirsiniz Qəddafın başına gəlib. Ya Səddam, onu da Bizans deşikdən çıxartdılar. Ya Çavuşovsku, Çexoslovakiya. Ya Suharto, İndonezya biri vardı. 36 milyard dolar o vaxt pulu var idi. Getdi. Ya Hüsnü Mübarək. Bütün diktatorların taleyi eynidir. Ama burada ben istedim İlham Əliyevə bir mesaj verim. Ola bilsin ki, İlham Əliyevə qorxulurlar. Eğer sen bu işi açsan, ne bileyim ülkede islahat yaparsan, sen hakimiyete gideceksen, sana asılacaklar ki, sen de katıya bir şey yoktu. Eğer İlham Əliyev doğrudan da subut eləsək ki, xalqa bu tərtər cinayetinin törədilməsində onun maraq olmuyor. Ben bunu inanıram, açıq deyirəm mən sizə, inanıram ki, nəyə ki eləməliyəm? Başında olan bir prezident öz ordusuna qarşı bu şey eləməli, qətiyyən, bu boş şey eləməlisə. Yəni, mən bəzən əsəbləşir deyə bilərik bu şeylər, amma sağlam məntiqlə bir düşünün. Amma burada bir əmması var. İləməliyəm o cinayəti baş verməsi üçün mümkün şərait yaradı ölkədə. Onlara razılıq verib. Və onlar bunun razılığından istifadə edib. Bu cinayəti törədiblər. Yəni, Moskva PKK-nın əliyle, bilmirəm, 5-ci kanon deyilsin, 15-ci fərq eləməz. Bu adamların əliyle, rəngi sənə oxşuyur, bəzən sənə dinli sərəs danışır, adət əməs sənə oxşuyur, yaxındır. Sən onu sesə bilmirsən ki, bunu kimdir, PKK-dır, yoxsa bizim öz kürdümüzdür, ya öz türkümüzdür, öz ləzimizi biz bilmirik onu. Danışır sənə kimi, rəngi sənə oxşuyur. İlham Əliyevə deyib, İlham Əliyev də deyib, gedin nə istəyə eləyin. Müəyyən məqamda İlham Əliyev bilibdi nə baş verib. Qorxub, ayrıb, çəkilib kənara, saxlayıb prosesi. İndi də tədbir görməyə deyirlər, qorxur ki, bir də bunun özünü şantaj eləyərlər. Mən qəti əminəm ki, yəni siz də etiraz eləməzsiniz, mənim bu fikrimlə razı olarsınız ki, əgər İlham Əliyev bu istiqamətdə ciddi, qərarlı bir adım atacaqsa, xalq onu dəstək verəcəkdir. Həm də sosiologiyanın abiyyəti qanuna uyğunluğudur. 1000 il qurban Məmmədov çıxsın desin ki, 100 dənə, 1000 dənə qurban desin. Ya yox, İlham Əliyev oğlandı, hamıca nə danışsan, torpaq azad olunmasında təşkil edə elədi. Tərtən asılmasında əlinə gələn elədi elədi. Sən nə istəyir bununla? Kim nə deyə bilər ki?
Amma bu gedişlə ki, bunlar xaqallaşmaq istəyirlər, yenə qan batırmaq istəyirlər, insanların haqqını tapdalamaq istəyirlər. Mən də gələn verişlərimizdə adamların, zərərçəkmişlərin də, öldürülənlərin də o haqları ilə bağlı ayrıca verişlər hazırlayacağım dostlar. Çox böyük həyasızlıqlar edirlər. Davam edirlər necə lazımdır. Çox təəssüf ki, bizim efir vaxtımız başa çatır. Mən sizdən özür istəyirəm. Çox xahiş edirəm. Bir sonra təcilə hələ yox yazın. Bu Pənah Hüseyni biz efirimizə dəvət eləyək eləməyək. Pənah Hüseyin demək, dirəşibdir ki, o Xural TV-də yox, burada yox ki, mən çağır, nə bilim, Azərfin danışaq neyiniyə bu ayetliyi ilə bağlı, sülədinin onu verdiyi iddiam ilə bağlı. Siz demək, hələ yoxu tez yazın, mən bilim ki, onu biz bura dəvət eləyək yoxsa yox. Çünki mən keçən dəfə o dönəki söhbətimizdə çox adam yazdı ki, biz məsələlərimizi pozur, neyiniyiz? Siz yazın, mən Azərfin ailəsinin mövqeyinə uyğun qərar verəcəm dostlarım. Dəvət eləyək yoxsa yox. Hamı yazıcı yox. İki dənə, üç dənə, hə, dört dənə, hamı yox yazır. Aydındır. Aydındır, aydındır. Təşəkkürlər, çox sağ olun, minnətlərim hər birinizə.